Musayev Rafael Şahdağ Milli Parkı'na əmək daşıyam. 2011-ci ildən Milli Parkın İsmaili bölməsində çalışıram. Hal-hazırda olduğumuz yer İsmaili bölməsi Talstan Meşəbəyliyinin 6 saylı dolayın ərazisidir. Yəni durduğumuz yer isə Qaranohur adlanan İsmaillıda və bütün Azərbaycanda məşhur olan göl olan ərazidir. Gölün özün ümumi sahəsi təxminən hardasa 60 sota yaxındır. Dərinliyi bizim ölçmələrimizə görə 7-8 metr ən dərin yerin dərinliyi qeydə alınmışdı tərəfimizdən. Qaranohuru ilk olaraq 2011-ci ildə işə daxil olduğum vaxtı tanımışam. Bir müddət sonra həm Milli Parkın əməkdaşlarının, həm də bura gələn müəyyən həvəskar çəkiliş aparan vətəndaşlarımızın tərəfindən çəkilişlər aparılmış və müəyyən sosial şəbəkələrdə reklamlar hesabına məşhurlaşmışdır. 2013-cü ildən artıq Qaranohur gölünə turist axını başlamışdır. Hal-hazırda 2022-ci ildir. Qeyd eləmək istəyirəm ki, İsmaili bölməsində Qaranohur marşrutu ən çox il ərzində turist gələn marşrutlardan biridir. Talistan kəndində bizim info mərkəzimiz yerləşir. İnfo mərkəzdən gölə qədər olan məsafə hardasa 6 kilometrə yaxındır. Gölün 5 kilometrdən də çox məsafəsi orta rahat bir yoldur deyərdim. Amma hardasa 600 metr dik yamaç yolumuz var ki, həmən yol turistlər üçün orta çətinlikdə bir yol hesab olunur. 2021-ci ildə ən son turist hesabatına görə məlumat vermək istərdim ki, demək olar ki, İsmaillı bölməsinə gəlmiş turistin 80% məhz Qaranohur marşrutuna gəlmişdir. Qalan 20% isə digər marşrutların hesabına düşür. Digər bir marşrutumuz isə Qaranohurdan sonra ikinci ən çox turist gələn marşrutumuz isə Qalacıq Şəlaləsi marşrutudur. Və digər Qaranohur, Qalacıq marşrutu kimi gözəl marşrutlarımız var. Yəni onlar hələ Qaranohur qədər və Qalacıq Şəlaləsi marşrutu qədər tanınmayıb. Amma gələcək zamanlarda ümid edirəm ki, həmən marşrutlara da buradakı sayda turistlərimiz gələcək.